Dəyərli azərbaycanlılar, hər vaxtınız xeyir olsun. Gecə son dəqiqə aldığımız bir məlumatı sizlərlə bölüşmək istəyirik. Üzr hesab edin ki, gecənin bu vaxtında sizi narahat edirik. Amma reallıqlar hər zaman qəbul edilməlidir. Hakimiyyətin daxilindən etibarlı mənbə bizə az öncə bir məlumat göndərdi və bildirdi ki, İlham Əliyev bu günləri, daha doğrusu, yəni dünən sizin saatdan gün orta vaxtlarında bir toplantı keçirib. Toplantıda Əlin Ağiyev və Xarici Kəşfiyyatının rəhbəri Orxan Sultanov iştirak ediblər. İlham Əliyev konkret olaraq Orxan Sultanova Xarici Kəşfiyyata göstəriş verib ki, Avropada yaşayan blogerləri bu ilin sonuna qədər aradan götürülməlisiniz. Təbii ki, o siyahıda başda ad olan insanlardan biri də Elşad Məmmədov və mən Məhəmməd Mirzəliyəm. Elşad bəy, buyurun. Bəli, üçüncü şəxsin adı isə Qabil Məmmədovdur. Deməli, axşam vaxtı bu canlı yayımı açmaqda məqsəd odur ki, Azərbaycan xalqına müraciət edirik. Baxın, biz ancaq və ancaq məqsədli şəkildə ailə hakimiyyətinin Azərbaycandan oğradığı milyonlar, milyardlar haqqında sizi məlumatlandırırıq. Və bunun nəticəsidir ki, hakimiyyət daxilində artıq böyük bir çaxnaşma baş veribdir bu araşdırmalardan. Məhəmməd bəyin məhz Avropa parlamentdə danışığından, çıxışından sonra hərəkətə keçiblər və bizim burada olan necə bu sokarlardan, zapravkalardan biz canlı yayımlar edirik, necə gedirik Aşbağın qarşısında aksiyalar edirik və bu hakimiyyət daxilində böyük narahatçılığa səbəb olur. Və bunlar da artıq bizi susturmağa çalışırlar, amma buna nail ola bilməyəcəklər. Biz sadəcə və sadəcə Məhəmməd Mirzəli ilə mən və digərləri haqlarımızı tələb edirik. Necə ki, 10 milyon xalqın haqları talan olunubdur, haqları kobudcasına pozulubdur. Sadəcə buradan İlham Əliyevə səslənmək istəyirəm və onların bax bu Kəşfiyyat İdarəsinin rəisinə, Orxan Sultanova, DTX nazirinə, Daxili İşlər nazirinə hər birinə müraciət etmək istəyirəm. Necə olur ki, siz və sizin ətrafınız, qohumlarınız hər biriniz nağıllardakı kimi şahlar, krallar kimi yaşamalısınız və biz Azərbaycana çatdıranda ki, bu haqlar pozulur, milyardlar yiyilir, bir gündə 102 milyon neftdən gəlirimiz talan olur, ona görə bizə cinayət edir. Bax, əziz Azərbaycan, hər kəsdən xahiş edirəm ki, bu sensasiyon xəbəri paylaşın. Demək, bizi öldürməyimiz üçün, aradan götürülməyimiz üçün konkret olaraq İlham Əliyev, bax bu şəxsə, Orxan Sultanova Xarici Kəşfiyyatın rəhbərinə tapşırıq verib. Və buradan bildirmək istəyirəm ki, əgər bizim başımıza hər hansı bir hadisə gələrsə, Elşad Məmmədov avtomobil qəzası keçirərsə, maşın təkəri partlayarsa, yolda rolunda problem olar. Ümumiyyət istəyirəm, yəni Elşad Məmmədov, Məhəmməd Mirzəlinin, Qavi Məmmədovun, başqa digər bizim Dural Sadıqlının və digər insanların başlarına hansısa bir hadisə gələrsə, bunun konkret olaraq birbaşa İlham Əliyevdən gəldiyini hər kəs bilməlidir. Çünki bu günləri aldığımız, yəni gecənin bu saatında aldığımız məlumatı istədik ki, çatdıraq. Çünki ola bilər ki, gecə vaxtı evə daxil ola bilərlər, öldürə bilərlər. O cəhətdən sizinlə bu məlumatı bölüşmək istədik. Hər kəsdən xahiş edir ki, bəyənin paylaşın. Bəli. Burada bir söhbət var. Yaşad bəyin az öncə sözünə mən qüvvət vermək istəyirəm. Demək, bunların öz yaxınları, dayı oğlanları, əm oğlanları nağıllarda kimi qəşəng yaşayanda bunlara halal xoş olur. Amma mən gəlib öz təzminatım vurulmaq haqqında təzminatımı istəyəndə, öz haqqımın bərpa olunmasını istəyəndə deyirlər ki, öldürülməlidir. Bu qəbul edilə bilməz. Məlumatı alamsam, məlumatı almışam Mehriban Yevanın götündən. Hardan alacağam? Adım deməliyəm, məlumatı kimdən almışam sənə? Məlumat deyirəm ki, hakimiyyətin daxilindən gəlib. Hakimiyyətin daxilindən. Gecənin bu vaxtında heç zaman görə bilməzsiniz ki, nə Elşad Məmmədov, nə Məhəmməd Mirzəli canlı yayım açsın. Bu məlumatı onun üçün verirəm ki, əgərlərin bu gecə bizim hər hansısa başımıza bir hadisə gələrsə, yatdığımız yerdə öldürərlərsə, oğurlayarlarsa, indidən bilin. Azərbaycan hakimiyyətinin xüsusi qruppası artıq Avropadadır. Əvvəllər anaları fahişələrdən, yəni dırnaqarası özlərinə, belə deyək də, kriminal dəstə deyən insanlardan istifadə edirlər. Artıq MİT-dən istifadə edirlər. Yəni, dövlət təhlükəsizlik xidmətinin, Əlin Ağiyevin qoçularından və xüsusi xidmət orqanlarının əməkdaşlarından istifadə edirlər. Və İlham Əliyev konkret olaraq bu tapşırığı Xarici Kəşfiyyatın rəhbəri, anası fahişə Orxan Sultanova vermişdir. Mən İlham Əliyev buradan bir az səslənməsin. İlham Əliyev, qan tökməkdir, şantajdır. Bunlar heç zaman keçməyəcək. İstəsən nəslimizin videosunda çəksən keçməyəcək, istəsən gəlib öz videomuzda çəksən keçməyəcək, bizim üçün heç bir şey, belə deyək də, keçərli olmayacaq. Biz səndən haqqımızı tələb etmişik, sonuna qədər də öz haqqımızı tələb edəcəyik və bu yolda əzəmət, bu yolda konkret olaraq
direnç göstərəcəyik. Eşad bəy, son söz sizdədir, buyurun. Yazırlar, polisə xəbər verin. Bəli, polisə xəbər verilir. Artıq xəbər verilibdir polisə. Və baxın, Məhəmməd bəy deyən kimi, dövlət təhlükəsizliyi xidməti dövləti qorumur. Görürsünüz ki, biz cinayətlərin üstünü korrupsiyanın üzərinə açdıqca, deməli, bunları ifşa etdikcə, bunlar bizi dövlət səviyyəsində susturmağa çalışırlar və hətta açıq şəkildə, Mirşahinin televiziyasında, televiziyada deyiblər, yəni baxın konkret olaraq. Mirşahinin Real TV-yə girin, Real TV-yə daxil olun. Bu günlərim ancaq bununla bağlı danışılıb ki, xaricdə danışan insanlar, Məhəmməd Mirzəli Erşad Məmmədov və digərləri susturulmalıdır. Kəşfiyyat idarəsi susturulmalıdır. Baxın, hamısı bizə aiddir. Real TV-də bu gün paylaşılan bütün xəbərlər bizə aiddir. Demək olar ki, mən bu gün artıq polisə bir məlumat vermişik, bilmək istəyirsinizsə, 15-ə yaxın bizim haqqımıza xəbər çıxıb ki, bu insanları xüsusi xidmət orqanları susturmalıdır. Yəni Azərbaycanın xüsusi xidmət orqanları. O cəhətdən hər kəsdən xahiş edirəm ki, videonu bənib paylaşın ki, daha çox azərbaycanlı gerçəkdən məlumatdan xəbərdar olsun. Biz Qabil Məmmədova zəng etdik, çox əfsus olsun telefon götürə bilmədi. Amma ümid edirik ki, vəziyyəti yaxşıdır. Durmadan da mütəmadi olaraq zəng edib onlara məlumat verəcək. Çox sağ olun izlədiyiniz üçün minnətdaram. Hər kəsdən xahiş edirəm ki, bu videonu bəyənib paylaşsın. Haqqımızı isə sonuna qədər tələb edirik. Bizə bu yolda qorxmaq yoxdur. Baxın, öldürməkdir, şantajdır, bunlar keçməyəcək. Gedin, nə edə bilirsinizsə eləyin. Biz haqqımızı istəyirik və alacaq. Haqlarımız bərpa olunacaq, sonra da mübarizəmizi aparacaq. Bən. Sağ olun.